Hər vaxtınız xeyir idman xəbərlərini təqdim edirik. Avroliqada mübarizə aparan Qarabağ möhtəşəm qələbələrinə daha birini əlavə etdi. Ağdamlılar Litvanın Banga klubuna 2 oyuna 7 gol vurdu. Qarabağ Banga oyununda 5-ci dəqiqə. Sadiqov Vüqar Nadirovu zərbə mövqeyinə çıxardı. Vüqar qapçı ilə mübarizədən məğlub ayrıldı. Qarabağın növbəti hücumu, Vüqar Nadirovun ötürməsi. Əfran İsmailov gol vurmağa yaxındı. Bangalı müdafiəçilər təhlükəli soğuşdururlar. Rəşad Sadıqov müdafiəçilərdən sıyrılır. Zərbə, qapçı qaytarır, təkrar zərbə gol olur. 28-ci dəqiqə, qolun müəllifi Admir Teli. (34-cü dəqiqə, Adamiya topladı. Ötürmə verdi. Sadiqov və 2-0. İkinci hissə. Adamiya ötürmə verdi. Bəxtiyar Sultanovun zərbəsi qeyri dəqiq oldu. Qara Qarayev, Tural İskəndərov, Admir Teli. Ansi Agoli topu qəbul etdi. Agoli irəliyir. Ansi topu cərmə meydançasına göndərir, top qapı xəttini keçir. Hakim mərkəzi göstərir. Künc zərbəsi yerinə yetirildi. Top Qara Qarayevin önünə düşür. Qaradan aldadıcı fəndlər. Zərbə qapçı qaytarır. Təkrar zərbəyə müdafiəçilər imkan vermirlər. Qarabağ 3-0 hesablı qələbə qazanır. Qarabağ Banga oyunundan sonra mərkəzi arenada sevinc anları yaşanırdı. Futbolçular oyundan razı qaldılar. Baş məşqçi Qurban Qurbanov isə komandanın hələ tam hazır olmadığını dedi. Biz səfərdə 4-0 udmuşduq, amma arxayın çıxmadıq oyuna. İstədik ki, Bakıda azarkeşlərimizə yaxşı oyun göstərək qələbə qazanaq. Çünki çoxdandır azarkeşlər qələbə görməyib. Çox şükürlər olsun ki, bugün qələbə yaşatdıq azarkeşlərə. Allah şükürlər olsun ki, həm oradakı oyunda uğurlu oynadıq. Komandamız da əla çıxış etdi mənim fikrimdə. Mənim də ilk oyunum idi. Özümü yaxşı tərəfdən göstərməyə çalışırdım. İnşallah indidən sonra da yaxşı olar. Bütün azarkeşləri, Azərbaycan xalqını qələbə münasibətilə təbrik edirəm. İnanırsan, həmişə biz fikirləşir ki, azarkeşlər çox şey bizdən gözləyir. Həqiqətən, Qarabağdan həddindən artıq çox gözləyirlər. Burdan da bütün komandalar uğurlu arzulayır. Amma inanırsan, Qarabağ inanırlar o qədərdir ki, onun gibi biz əlimizdən gəlinir, keç vaxt azarkeşlərimiz üzməyə. Bu boyda millət, bu boyda azarkeş, olan komanda necə oyun oynamam ola? Son 2 ayda cəmi 2-ci oyunumuzdur. Hələ tam istədiyimiz kimi xətlər arası anlaşma biraz aşağıdır. Belə, yəni çalışırıq ki, qarşıdakı oyuna əlbəttə ki, yaxşı hazırlaşaq. Azal isə Avropa səmasından yerə indirildi. Onları buna məcbur edən Belarus Minski oldu. Minsk-Azal qarşılaşması. Mikhail Zenko, Agil Nəbiyevdən sıyrılır. Asma, Laşankovun baş zərbəsi gol. Müdafiədə diqqətsizlik artıq 5-ci dəqiqədə hesabın açılması ilə nəticələnir. Yevgeni Laşankov alçaq boylu olmasına baxmayaraq başla qol vurur. İrəlidədirlər və bu müqabilə oyunu qurmaq onların nisbətən... Minskililər əks hücuma keçir. Uzun ötürmə. Hüseyin Axundov səhvə yol verir. Saçeko topu ələ keçirir. Həsənzadəni də keçir. Qapıya baxır, zərbəsi qol. Təəssüf 0-2. Müdafiədə səhvlər bir-birini əvəzləyir. Qolu vurdu. Vurdu. Həm qalkib eri keçdi. Bunu başa düşdüm. Heç, bu onun işidir. Amma indi fikir ver, topu nə qədər yorul. İkinci hissə başlayır. Minskin hücumu. Usim Duka Zenkoya qarşı çobudluq edir. Hakim bunu son ümid folu kimi qiymətləndirir və qırmızı vərəqə göstərir. Azal azlıqda qalır. Başqa yolu yox idi. Usim Duka. Sən də İlqar qeyd elədiyin kimi, komandanın ən fəallarından biri. Təəssüf ki, bu vəziyyətə çox fəallıq elədi. Kedya bir rəqibindən sırıldı. Əl ötürmə, Benuahi. Benuahi vurdu. Savitskaya dəydi, top qapıya gedir, gol! Azal fərqi azaldı. Çox sağ ol, Minsk sənə minnətdarım.
Benuahi. Tekrarda görünür ki, aslında Benuahi Mansur Limani'ye ötürmek etmek istedi. Ama Savichko bunun karşısını almak istəyərkən topu öz kapısına gönderir. Məğlub olan Azal mübarizəni dayandırır. İki oyunun yekununa görə Minsk'a uduzaraq Avrokuboklardan kənarda qalan Azal Futbol Klubunun baş məşqçisi Nazim Süleymanov dünənki oyundan dərhal sonra istifa verib. Süleymanov məğlubiyyətin əsas səbəbkarı kimi özünü göstərib. Təcrübəli çalışdırıcının istifasının qəbul olunacağı gözlənilir. Bakıda ümumilli lider Heydər Əliyevin xatirəsinə həsr olmuş güləş üzrə Qızıl Qran Pri turniri start götürüb. İlk gündə minlər üzərinə sərbəst güləşçilər çıxıb. Qızıl Qran Pri'nin açılış günündə federasiya rəsmiləri və qonaqlar ümumilli lider Heydər Əliyevin məzarını ziyarət edərək üzərinə gül dəstələri qoydular. Yarışlara gəlincə 7 nəfərin finala vəsiqə qazanması artıq ən azı 7 gümüş medal demək idi. Amma bunların əksəri qızıl oldu. İlk öncə 55 kilogramda Mahmud Məhəmmədov qalib adını qazandı. Bunun ardınca 60 kilogramda Zəlimxan Hüseynov çempionluq yaşadı. 66-da əsas medal ümidlərimizdən Cəbrail Həsənov finala vəsiqə əldə etdi. Həsənov azarkeşlərin üzülməsinə imkan vermədi. 74 kilogramda Əşrəf Əliyev uduzaraq gümüş qazandı. 84 kilogram çəki dərəcəsində Şərif Şərifov, 96-da isə Xetak Qacimov qızıl medala sahib çıxdı. Hörmətli tamaşaçılar, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.